Benim yaşama hakkım yoktusa, her gece gözlerim yaşla doldusa, ağlamaktan bu gözlerim soldusa, mənə zalim oldu bu fani dünya. Gülmedi gözlerim bir can belə, doldurdun gözüme bir axan selə. Kim üçün yaşayayım mənimdən belə? Mənə zalim oldu bu fani dünya. Qalmayıb kimseye artık imanım. Mən kimə güvənim, kimə inanım? Ey mənim söz verib sözündən anım. Mənə zalim oldu bu fani dünya. Məni məyus etdi inandıqlarım. Yağı düşmən oldu dost sandıqlarım. Mənə rəvaydımı yaşadıqlarım. Mənə zalim oldu bu fani dünya. Ceyhunun bitməz ki ahı, fəryadı. Bu dünyanın son mənzili məzardı. Zabir, dilə gətir bu sözlərimi yalanma. Mənə zalim oldu. Fani dünya.